Bugün reporterların azadlığı və təhlükəsizlik institutunun media mərkəzində keçirilən mətbuat konferansını rəsmi Bakının Gürcüstan Azərbaycanlıları barədə miqrasiya siyasətinə həsr olunub. Qafqaz Araşdırmalar Mərkəzinin rəhbəri Kamran Ramazanlı hesab edir ki, Gürcüstan Azərbaycanlıları ilə bağlı bugünkü siyasət yanlışdır. Onun sözlərinə görə əcnəbilər və qonşu ölkədən olan etnik Azərbaycanlılar barəsində fərqli miqrasiya siyasəti yürüdülməlidir. O, Gürcüstan Azərbaycanlılarını 4 hissəyə böldü. Azərbaycanda təhsil alan tələbələr, əmək miqrantları 1989-91-ci illərdə Ziviyat Qamsaxurdiyanın idarəçiliyi dövründə Gürcüstandan deportasiya olunmuş şəxslər və qarışıq ailələr. Qarışıq ailələrin, yəni ailənin bir üzvü Gürcüstan, digər üzvü Azərbaycan vətəndaşı olanların sayı 50 minə yaxındır. Ramazanlı qeyd edib ki, mətbuat konferansının keçirilməsinin əsas səbəbi son 15 gündə miqrasiya proseslərinin gərginləşməsidir. Belə ki, 12 nəfər miqrasiya rejimini pozduğuna görə Azərbaycandan deportasiya olunub. Bundan başqa yeni səbəbdən əmək miqrantları kütləvi şəkildə cərimə olunur. Ramazanlının sözlərinə görə 300-400 manatlıq bu cərməni əmək miqrantının özü yox, işə götürən ödəməlidir. Təkcə dünən 25 nəfər cərimə olunub deyə o bildirib. Bundan başqa ailə üzvlərinə qarşı da miqrasiya qaydaları tətbiq olunur. Ailə başçısı Gürcüstan vətəndaşıdırsa Azərbaycanı tərk etməli, yenidən ölkəyə girərək qeydiyyatdan keçməlidir. Bu ailələrin maliyyə vəziyyətinə ciddi təsir göstərir. Miqrasiya xidməti mətbuatda tənqidlərə reaksiya vermir deyə Ramazanlı bildirib. Azərbaycan Miqrasiya Mərkəzinin rəhbəri Əlövsət Əliyev ölkənin miqrasiya siyasətinin habilə bu sahədə qanunların tamamilə normal olduğunu deyib. Onun sözlərinə görə Azərbaycan hakimiyyəti etnik azərbaycanlıların Gürcüstanda doğma yerləri tərk etməsini istəmir. Eyni zamanda problemlər də var. Belə ki, təmsil etdiyi quruma Azərbaycanda sənədsiz yaşayan 5000-dən çox Gürcüstan azərbaycanlısı müraciət edib ki, onların da əksəriyyətinin sənədləri sovet pasportlarıdır. Əliyevin sözlərinə görə dövlət Gürcüstan azərbaycanlılara münasibətdə amnistiya tətbiq etməlidir. O, 7 ildən artıq Azərbaycanda yaşadığı halda vətəndaşlıq ala bilməyən, habelə müvafiq sənədləri olmayan Gürcüstan azərbaycanlılara haqqında vahid məlumat bazası yaratmağı təklif edir. Azərbaycan Respublikasında ən çox məskunlaşan əcnəbilər Gürcüstan Respublikasının vətəndaşlarıdır. Onlar etnik mənşəyinə görə azərbaycanlı olan şəxslərdir. Azərbaycan Respublikasında əcnəbilər 2007-ci ildə Dövlət Miqrasiya Xidməti yaranandan sonra əcnəbilərə münasibətdə sərt qanunlar tətbiq olunmağa başlayıb, miqrasiya siyasəti həddən artıq sərtləşib və bu sərt qanunlar Gürcüstan, amma Azərbaycan Respublikasında 92-ci ildən sonra məskunlaşan 50 minə yaxın Gürcüstan Respublikasının vətəndaşı olan əcnəbilər var. Onlar uzun müddətli sənədsiz yaşayırlar Azərbaycanda. Bu qanunların onlara kütləvi surətdə tətbiq olunması onların həm əmlak vəziyyəti ilə üst-üstə düşmür. Çünki qanunun tələbinə görə Azərbaycanda qanunsuz yaşayan şəxslər 300 manatdan 400 manata qədər cərimə ödədikdə ölkədən çıxış vərəqəsi ala bilərlər. Onların isə buna imkanları yoxdur. Həm də bir ailədən 3-4 adam var bu cür vəziyyətdə. Ona görə hesab edirik ki, Azərbaycan hökuməti Gürcüstan vətəndaşlarına münasibətdə bu sərt qanunları sadələşdirməlidir və onların ölkəni tərk etməsin, cəriməsiz, müvafiq ödənişləri etmədən tərk etməsinə şərait yaratmalıdır.